Müğənni Aytac Vidadi qızı ağır avtomobil qəzası keçirib. Sənətçinin Galendi Agen markalı avtomobili qarşıdan gələn digər nəqliyyat vasitəsi ilə toqquşub. Onun idarə etdiyi maşın yararsız hala düşüb. Hər iki avtomobilə ziyan dəysə də xoşbəxtlikdən xəsarət alan olmayıb. Hazırda sənətçinin vəziyyətinin yaxşı olduğu bildirilir. Qeyd edək ki, ifaçı bir müddət əvvəl etdirdiyi bədən şəkilləndirmə əməliyyatı ilə gündəmə gəlmişdi.